Salam, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilərimiz. Yeni bir mənzil çəkməyə gəlmişik Xırdalan şəhərində. Xırdalan şəhərində Prospekt yolun kənarında qazlı qubcalı bir binadayıq. Çəkilişi bu yerdən başladıq. Gözəl bir mənzildir, gözəl də təmir ediblər. Orijinal 3 otaqlı bir mənzili təqdim edirik. Canlıdır. Burada belə bir yataq otağı var. Burada digər bir yataq otağıdır. Sanitar qovşaqlar ayrı-ayrılıqda yerləşir. Burada belə bir mətbəxi var. Mətbəxin qarşısında balkonudur. Burada isə belə bir gözəl qonaq otağı var. Kubçalıdır. 16 mərtəbəli binanın 14-cü mərtəbəsindədir. Ümumi sahəsi 110 kvadrat. Kanalımıza abunə olmayı unutmayın. Bu günə bu qədər. Sağ olun.